Qan vermək 18 yaşdan yuxarı hər bir sağlam insanın bəşəri borcudur. Qan vermək insanda qan hüceyrələrinin təzələnməsinə, qandakı yağın miqdarının azalmasına, baş ağrıları, stres, yüksək qan damar təzyiqi, yorğunluq kimi narahatlıqların azalmasına yaxşı təsir edir. Qan verən insanda ürək xəstəliklərinin baş vermə riski də 90% aşağı düşür. Qan verən insanı bilməsi vacib olan şərtlər var. Qan vermədən 72 saat öncə qan durulaşdıran dərmanları qəbul etmək və 48 saata kimi alkoqollu içkilərdən uzaq dayanmaq lazımdır. Siqaret istifadəsi tövsiyə edilmir, normal yuxu məsləhət görülür. Qan verdikdən sonra isə bəzi qaydalara əməl olunmalıdır. Qan verdikdən sonra hansı qaydalara əməl etmək lazımdır? Qan verdikdən sonra dərhal ayağa qalxmaq məsləhət görülür. 10-15 dəqiqə ərzində sakitcə əyləşin və dincəlin. Daha sonra baş gicələnmə və ya zəiflik hiss edərsinizsə, dərhal tibbi personala müraciət edin. Çoxlu qidalanmaq vacibdir, çoxlu maye için. Və sonda bildirmək istəyirəm ki, qan verilən gündə avtomobil sürməyə məhdudiyyət qoyulmur. Qan vermə donorları insanlara sağlamlığı və həyatını qorumağa əhəmiyyətli bir rola malikdir. Qan vermə prosesi ilə bağlı daha spesifik məlumatları almaq və qan vermə prosesinə qatılmaq istəyirsinizsə, yerli qan banklarında və sağlamlıq müəssisələri ilə əlaqə saxlaya bilərsiniz. Qeyd edək ki, qan verən insanın aşağı yaş həddi 18, yuxarı yaş həddi isə 65 olmalıdır. Unutmayın ki, verilən hər qram qan bir xəstəni həyata bağlayır, onun yaşamasına səbəb olur. Bu mənəvi rahatlıq isə ölçüsüzdür. Fərid Yusif, STV Xəbər.